Fərid Əhmədovun ədliya naziri təyin olunması ədliyyə sistemində böyük panika yaradı. Bu barədə məlumatı aspolitika info ədliyyə orqanlarına yaxın olan bir neçə mənbədən əldə edib. Sayta verilən məlumata görə nazir vəzifəsinə ədliyyə sistemində işləməyən yad bir şəxsin gətirilməsi həm nazirlikdə, həm də ədliyyə nazirliyinin təbəyliində olan orqanlarda soyuq duş effekti yaradıb. Qeyd edək ki, 45 yaşlı yeni ədliyyə naziri Fərid Əhmədov ixtisasca hüquqşünası olsa da, ədliyyə sistemində çalışmayıb. Onun sələfi Fikrat Məmmədov 24 il bu postda çağırılıb nazirlikdə və ədliyyə orqanlarında əsas vəzifələr də təbii olaraq Onun kadrları tutur. Eyni zamanda bu dövrdə ədliyyə sistemində hamiya məlum olan daxili qaydalar formalaşıb. Yeni nazir isə bu sistemdə kiçik istisnalarla heç kimi tanımır. Ona qədər illər ərzində oturulmuş qaydalardan da yəqin ki, xabersizdir. Başqa dövlət qurumlarındakı dəyişikliklərin təcrübəsi göstərir ki, sistemdən kənar kadron rəhbər posta təyinatı ciddi dəyişikliklərə ehtiyac yarandığı zaman həyata keçirilir. Yəni böyük ehtimalla Ədliyyə Nazirliyində də böyük dəyişikliklərə start veriləcək həm mövcud sistemin, həm də kadrların yenilənməsi həyata keçiriləcək. Ədliyyə sistemində yaranmış böyük panikanın səbəbi də məhz bununla bağlıdır. Uzun illər ərzində nazirliyin gəlirli sahələrində kök qisılmış məmurlar Yalnız vəzifələrini itirəcəklərindən deyil, həm də çirklə əməllərinin araşdırılacağından, hətta məsuliyyətə cəlb edilə biləcəklərindən narahat olmağa başlayıblar. Məlumatda o da qeyd olunur ki, yeni nazirin ədliyyə orqanlarında üzərinə gedəcəyi çoxsaylı problemlər mövcuddur. Belə ki, yeni nazir ilk addım kimi yeni cəza çəkmə müəssəələrinin tikintisinin uzun müddət ləngiməsini, bu istiqamətdə ayrılan küllü miqdarda vəsaitin haralara sərf olunmasını araşdıra bilər. Həbələ dövlət vəsaitlərlənin həbsxanalarda və istintaq təcridxanalarında yoxa çıxması, bir çox hallarda məhbusların insan ləyaqətini alçaldan formada saxlanılması, müalicə müəssərlərinin varlı məhkumların istirahət mərkəzinə çevrilməsi halları da diqqət mərkəzində ola bilər. Qeyd olunur ki, penitensiar xidmətin tabeliyində olan bütün cəza çəkmə müəssərləri həbsxanalar rəhbər şəxslərin bitib tükənməyən pul qaynağıdır. Təkcə dövlət resurslarının mülksənilməsi deyil, məhkumların hesabına Hə-ray milyonlarla manat vəsaitin toplanmasıdır. Türmə rəisləri, icra orqanlarının rəhbərləri aliqartlara çevriliblər. Ədliyyə sistemində gözlənən dəyişiklik heç şübhəsiz bu ədliyyə aliqartlarına da toxunacaq. Bir sözlə ədliyyə sistemində hər kəs daşların yerindən oynayacağını gözləyir, buna hazırlaşır. Yeni nazir isə 10 illiklər ərzində formalaşmış, kök atmış bürokratik korrupsioner sistemi dəyişmək kimi çətin vəzifə gözləyir bəcərəcəkmı bunu zaman göstərəcək deyə məlumatda qeyd olunur.